Peyğəmbərin ətrafındakı uşaqlar. Təsəvvür et ki, Peyğəmbər sallallahu aleyhi və səlləm sənə toxunur. O sənin əlini tutur, sıxır. O əllərini sənin yanaqlarına və yaxud başına qoyur. Ənəs İbn-i Maliki təsəvvür edin. O balaca oğlan idi və deyirdi ki, mən heç bir vaxt Peyğəmbər sallallahu aleyhi və səlləmin əllərindən daha zərif və yumuşaq bir ələ toxunmamışam. Hətta ipəkdən belə daha yumuşaq. O bu sözləri Peyğəmbərimizi təsvir etdiyi bir hədistə deyirdi. Həyatım boyunca toxunduğum heç bir şey Rasulullah sallallahu aleyhi və səlləmin əllərindən daha yumuşaq, incə, hamar deyildi. Kimsə deyə bilər ki, bu mübaliğədir. Ancaq gəlin hədisin davamına baxaq. Ənəs bin Malik çox gözəl bir ətirdən bəhs edir. Ənəsin dediklərinə baxsaq, deyə bilərsiniz ki, bu mübaliğədir. Amma o yalan danışmır. O deyir ki, mən Rasulullah sallallahu aleyhi və səlləmin tərindən daha gözəl ətir qoxulamamışam. Yəni, Peyğəmbərimizdən mis ətri gəlirdi. Bəs onun davranışları necə idi? Təsəvvür et, o gülümsüyür, toxunur, sənin gözlərinə baxır və səninlə danışır. Və bununla bərabər o mərhəmətlidir. Səni təhqir etmir, sənə qışqırmır, səni vurmur. Səhabələrinə gedin onu döyün demir. Onun can güdənləri də yoxdur. Onu görəndə qorxmursan. Sənin təhlükəsiz hiss etməyin üçün onun polis olmağına ehtiyac yoxdur. Sən onu görəndə özünü çox rahat hiss edirsən. O sənin peyğəmbərindir. Peyğəmbər uşaqlara mərhəmətlə, şəfqətlə davranırdı. Uşaqlar onun nur üzündə o rahatlığı tapırdılar. Və bütün bu saydıqlarımızla qarşılaşan, bunları yaşayan bir uşaq təsəvvür et. Ənəs bin Məlik. O Peyğəmbərimiz sallallahu aleyhi və səlləmlə düz 10 il yaşayıb və 103 yaşında da vəfat edib. O deyirdi ki, Rasulullah sallallahu aleyhi və səlləmin ölümündən sonra elə bir gün yoxdur ki, onun üzünü xatırlamayım, hər gün onun xəyalını qurmayım, ağlamayım. Və məhz bu sözlər də Peyğəmbərin səhabələrinin üzərində olan möhtəşəm təsirinin nəticəsidir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.